Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İranda Türkmen kadın Həkim Təhlükəsizlik Qüvvələri tərəfindən qətlə yetirilib. Bu barədə Azad İran Telegram kanalında məlumat verilib. Bildirilib ki, dekabrın 17-sində dəfn edilən əslən Türkmen Səhra Türkmenlərindən olan Tehranın Çəmran xəstəxanasında işləyən gənc həkim Ayda Rüstəmi Təhlükəsizlik Qüvvələri tərəfindən oğurlanıb və öldürülüb. O dekabrın 12-sində işdən çıxdıqdan sonra yoxa çıxıb. Polis onun meydini 2 gün sonra ailəsinə təhvil verib və avtomobil qəzasında öldüyünü, sonra isə özünü körpüdən ataraq intihar etdiyini iddia edib. Ayda Rüstəmiyə məxsus şəxsi əşyaların ailəsinə verilmədiyi, ailənin məsələni istimaiyyətləşdirilməməsi ilə bağlı təhdid edildiyi bildirilir.